Salam dostlar, mən Məmməd Vagina Yeniva Akademi İngiliz Dili Müəllimi. Bugün sizə 7-ci sinif dərslərinin 2-ci bölməsi ilə video dərslərimizi davam elətdirəcəm. Unit 2, bölmə 2, A World of Technology, Texnologiya Dünyası, Reading, oxuyub anlama. Task 1, tapşırıq 1. Read the statement, fikri oxuyun. Do you agree or disagree? Razısız yoxsa razı deyilsiniz? Fikri oxuyaq, daha sonra razısız və ya razı deyilsinizsə öz fikirlərinizi bildirərsiniz. It is never too early to start changing the world. Dünyanı dəyişməyə başlamaq üçün heç vaxt tez deyil. Fikirlə razı olanlar, I agree to this statement. Fikirlə razı olmayanlar, I disagree to this statement deyə bilərlər. Task 2, tapşırıq 2. Look at the pictures of the young people in task 3 and discuss the questions. Tapşırıq 3-dəki gənc insanların şəkillərinə baxın və sualları müzakirə edin. Təbii ki, ilk öncə şəkillərə baxa bilərik. Daha sonra isə sualları müzakirə edə bilərik. Birinci sual. Do you know them? Siz onları tanıyırsınız. Who are they? Onlar kimdirlər? İkinci sual. What do you think they did to help people? Düşünürsünüz ki, onlar insanlara kömək etmək üçün nə ediblər? Tapşırıq 3. Read the article and choose a best title. Məqaləni oxuyun və ən yaxşı başlığı seçin. İlk öncə cümlələri oxuyaq, daha sonra məqalələri oxuduqdan sonra adlandırmaq üçün variantlardan birini seçərik. The greatest inventions of the 21st century. 21-ci əsrin ən möhtəşəm ixtiraları. B-də, two great school projects, iki möhtəşəm məktəb layihəsi. C variantı isə young people with great ideas. Möhtəşəm fikirlərlə gənc insanlar. Burada blocking words-lər var, yəni sözlərimiz var. Sözlərimizin mənasına baxaq. Sol tərəfdə, yəni vocabulary hissə ola biləcək sözlərdə. Pay for the studies. İlk öncə pay for the studies nə deməkdirsə mənasına baxaq. Give money to study. Təhsil almaq üçün pul vermək. Yəni təhsil haqqı ödəmək. Pay for the studies. İkinci, build a windmill. Windmill yel dəyirmanı deməkdir. Ümumilikdə mənasına baxaq. Make a machine that gets electricity from the wind. Küləkdən enerji əldə edən maşın yaratmaq. Yəni yel dəyirmanı hazırlamaq, düzəltmək. Water the farm. Pour water onto plants. Water the farm nə deməkdir? Farm firma deməkdir. Water sulamaq mənasında. Bitkilərin üzərinə su tökmək. Water the farm, yəni fermanı suvarmaq. Power lamps. Bu nə mənaya gəlir? Give energy to lamps. Lamps lampalar deməkdir. Lampalara enerji vermək. Power lamps. İndi isə keçid olaq mətnimizi oxumağa. William Kamkwamba was born in Malawi in Africa in 1987. William Kamkwamba 1987-ci ildə Afrikada, Malawi'da doğulub. There were 7 children in his family. Onun ailəsində 7 uşaq var idi. His parents were farmers and like many people in Malawi, they grew maize. Onlar da, daha doğrusu, onun valideynləri fermerlər idi. Yəni, Afrikadakı, Malawi'dəki başqa insanlar kimi onlar da qarğıdalı becərirdilər. William enjoyed helping his father on the farm after the classes. Dərslərdən sonra William atasına fermada kömək etməkdən zövq alırdı. In 2001, the maize didn't grow and people in Malawi became very poor. 2001-ci ildə qarğıdalı yetişməməyə başladı və Malawi'dəki insanlar çox kasıblaşdılar. They couldn't find any food. Onlar ərzaq tapa bilmədilər. William stopped going to school because his family couldn't pay for his studies. William məktəbə getməyi dayandırdı, çünki onun ailəsi onun təhsil haqqını ödəyə bilmədi. Növbəti abzasa keçək. William loved studying very much, so he went to the library and read books there. William
Oxumağı, öyrənməyi çox sevirdi. Belə ki, o kitabxanaya gedir, orada kitablar oxuyordu. He liked science and enjoyed reading the book called Using Energy. O, təbiət elmlərini xoşlayırdı və Using Energy, yəni enerjidən istifadə adlı kitabı oxumaqdan zövq alırdı. The book was in English and William didn't understand it. Kitab ingilis dilində idi və William onu başa düşə bilmirdi. Luckily, they were pictures of different energy sources and they helped William understand what the book was about. Xoşbəxtlikdən orada müxtəlif enerji mənbələrinin şəkilləri var idi və onlar William'a kitabın nə barədə olduğu haqqında başa düşməyə kömək edirdi. William's house didn't have an electricity, so he decided to build a windmill. William'ın evində elektrik enerjisi yox idi. Belə ki, o, yer dəyirmanı hazırlamaq qərarına gəldi. He made a windmill and started getting electricity from it. O, külək enerjisi üçün, yəni küləkdən enerjisi almaq üçün o yel dəyirmanı hazırladı və ondan enerji almağa başladı. Now William's family had electricity. İndi William'ın ailəsinin enerjisi, yəni elektrik enerjisi var idi. He decided to make a second windmill, but this time bigger and better than the first one. O, ikinci yel dəyirmanını hazırlamağa qərar verdi. Amma bu dəfə birincidən daha böyük və daha yaxşı. With the energy he got from the second windmill, he could water his father's maize farm. İkinci yel dəyirmanın aldığı enerji ilə o, atasının qarğıdalı fermasını da su varmağı bacardı. Father's maize farm. William could help the people in Malawi. William Malawi'dəki insanlara kömək etməyi bacardı. He often travels abroad and shares his story with young people all over the world. O, tez-tez xaricə səyahət edir və özünün hekayəsini dünya üzərində olan, yəni bütün dünyadakı gənc insanlarla paylaşır. Bu deməli, William Kamkamba haqqında olan hekayə idi. Yel dəyirmanı hazırlamaq və fermada olan, ümumiyyətlə Malavi'da olan qıtlığın qarşısını almaq üçün həm öz ailəsinə, həm də insanlara kömək etməsi ilə bağlı olan hekayə. Növbəti, ikinci B artikulumuza baxaq. Bu, Azərbaycanlı bir gənc haqqındadır. Reyhan Camalova was born in 2002 in Azərbaycan. Reyhan Camalova 2002-ci ildə Azərbaycana dünyaya gəlib. She got very good grades in her lessons and her parents were very proud of her. O, dərslərindən çox yaxşı qiymətlər alırdı və onun valideynləri hər zaman onunla fəxr edirdi. She loved her science classes and studied very hard. O, elm, yəni təbiət elmləri dərslərini çox sevirdi və onları çox oxuyurdu. On the weekends, she often watched TV programs about science and discussed them with her father. Həftə sonları o, tez-tez təbiət elmləri haqqında televiziya proqramlarını izləyir və onları atası ilə müzakirə edirdi. She liked watching rain and often thought, every raindrop has energy. Can people get electricity from raindrops? O, yağışı izləməyi xoşlayır və tez-tez düşünürdü. Hər yağış damcısının enerjisi var. İnsanlar yağış damcılarının enerji ala bilərlərmi, əldə edə bilərlərmi? 15-year-old Reyhan and her father started preparing a device. 15 yaşlı Reyhan və onun atası bir cihaz hazırlamağa başladı. They used the energy from rain and powered some lamps with the new device. Onlar yağış enerjisindən istifadə etdilər və yeni cihazın köməyi ilə bir neçə elektrik lampasına enerji verdilər. They called the device rain energy. Onlar cihazı yağış enerjisi adlandırdılar. Reyhan thought about people in poor countries. Reyhan kasıb ölkədəki
kasıb ülkelerde olan insanlar hakkında düşündü. These people had a lot of rain and with the rain energy they could get electricity and have better lives. Bu insanların çoxlu yağışları var idi. Yəni bu ölkələrdə çoxlu yağışlar olduğu üçün insanların çox yağışları var idi. Və bu rain energy, yəni yağış enerjisi cihazı nəzərə tuturuq. Yağış enerjisi cihazı onlara enerji əldə etməyə və daha yaxşı həyatları olmasına kömək edə bilərdi. In 2017, Rayhan entered her invention into a European competition for new green technology ideas, Climate Launchpad. 2017-ci ildə Rayhan öz ixtirasını Avropa, deməli, yaşıl texnologiya ideyaları, yəni iqlim işə salma paneli yarışına, yəni Avropa yarışına daxil etdi. She was the youngest person in the competition and Rayhan won a prize. O yarışdakı ən gənc insan idi və Rain Energy, yəni yağış enerji cihazı uduş qazandı. Rayhan is in the list of 30 young inventors. Ya Rayhan 30 gənc ixtiracı siyahısındadır. Now she is working on Rain Energy and wants to make it better. O hal-hazırda Rain Energy, yəni yağış enerjisi cihazının üzərində işləyir və onu daha yaxşı etmək istəyir. She wants people all over the world to get cheap and green electricity. O istəyir ki, bütün dünyadakı insanlar daha ucuz və yaşıl enerji əldə edə bilsinlər. Bu isə bizim Azərbaycanlı gənc haqqında, yəni Reyhan Camalova haqqında olan hissə idi. Hal-hazırda mətnin əvvəlinə keçib, Read the article and choose the best title hissəsində olan üçüncü tapşırığı yerinə yetirə bilərik. Təbii ki, söhbət iki gəncin ixtiralarından gedirdi. Bu isə Young People with Great Ideas, yəni C variantındakı fikirlə daha uyğundur. Yəni, mətni bu şəkildə adlandırsaq daha düzgün olar. Variantımız C, Young People with Great Ideas. Deməli, iki gənc haqqında və onların ixtiraları haqqında oxuduq. İndi isə keçid alaq suallara və tapşırıqlara. Task 4, tapşırıq 4. Read the article again and answer the questions. Who? Deməli, məqaləni yenidən oxuyun və suallara cavab verin. Kim? Yəni, baxacaq bu 7 sual kimlərə aiddirsə, onları qeyd edəcəyik. Təbii ki, birinci ilə başlayırıq. Who liked helping one of his or her parents? Valideynlərə, yəni qadın və ya kişi, ya Rayhan, ya da ki, William'ın söhbət gedir. Valideynlərinə kömək etmək istəyən, yəni valideynlərdən birinə kömək etmək istəyən kim idi? Who liked helping one of his or her parents? Valideynlərinə birinə kömək etməyi xoşlayan, təbii ki, biz də bilirdik ki, William idi. Buradan qeyd edə bilərik. Bu hərfi yazsaq, yəqin ki, yetərli olar. William, ikinci. Who studied very well at school? Məktəbdə ən yaxşı oxuyan kim idi? Yəni, məktəbdə çox yaxşı oxuyan kim idi? Məktəbdə çox yaxşı oxuyan Rayhan idi. Demişdik ki, William təhsil haqqını ödəyə bilmədiyi üçün məktəbdən çıxmışdı. Who talked to one of his or her parents about science? Təbiət elmləri haqqında valideynlərinin birlə söhbət edən, bu da Rayhan idi, dərslərdən həftə sonlarda proqramlara baxıb valideynlərini müzakirə edirdi. Who couldn't go to school because of a problem? Problem ucubatından məktəbə gedə bilməyən kim idi? Bu, bayaq da qeyd etdi ki, William idi. Növbəti sual. Who thought about people in other countries? Başqa ölkələrdəki insanlar barəsində düşünən kim idi? Bu, bizim Reyhanımız idi. Who helped his or her father, her family? With his or her invention. Öz kəşfi ilə ailəsinə kömək edən kim idi? Bu, təbii ki, William idi. Özünün ailəsi olan
Malawi'deki öz ailesi ve diğer insanlara kömək etmişti. Öz keşfiyle enerji almış ve atasının fermasını suvarmağa nail olmuştu. How often visits other countries? Başka ülkelere tez-tez seyahat eden kimdi? Bu da William idi. Gidip başka ülkelerde genç insanlara öz hayat hikayesini danışır ve onlara da motivasiya olurdu. Demeli birinci William, ikinci Reyhan, üçüncü Reyhan, dördüncü William, beşinci Reyhan, altıncı William, yedinci William. Bunlar bizim doğru cevaplarımızydı. Növbəti tapşırığımıza baxaq. Look at the words in bold in the article and match them to their definitions. Deyir ki dostlar, məqalədəki qara hərflərlə verilmiş sözlərə baxın və onları öz mənalarına uyğunlaşdırın. İlk öncə mənalara baxaq, daha sonra isə həmin mənalara uyğun sözləri mətndən tapmağa çalışaq. Birinci, drops of water coming from the sky. Səmadan gələn su damcıları. Səmadan gələn su damcıları təbii ki yağış damcısı adlanır. Yağış damcısı isə burada gördüyümüz raindrop sözüylə uyğundur. Burada qeyd edə bilərik. Bunu bu şəkildə belə ən yaxşısı getirip aşağıda yaza bilərik. Winners get it at the end of the competition. Yarışın sonunda qaliblərin qazandığı. Yəni, qaliblər onu yarışın sonunda qazanırlar. Bu, təbii ki, nədir? Mükafatdır. Mükafat sözü isə burada Reyhanın da qazandığı, Rain enerjisinə görə qazandığı prize, yəni mükafat uduşuydu. Qeyd edib, gəlib aşağıda yaza bilərik. Növbəti tapşırıqdakı növbəti suala baxaq. Connected with the environment or its protection. Təbiyyətlə, yəni ətraf mühitlə və yaxud da onun müdafiəsi ilə bağlantılıdır, yəni əlaqəlidir. Bu, təbiyyətə təbii ki, bağlı olacaq bir şey. Green Technology IDC hissəsində bold, yəni qara hərflərlə verilmiş sözümüzdür. Buradan bunu qeyd edib, gəlib yerinə yaza bilərik. Green, yəni təbiyyətlə təmas edən bir şey, yaşıl. Növbəti cümləmizə baxaq. Having very little money. Çox az pulu olmaq. Çox az pulu olan insana nə deyirlər? Kasıb deyirlər. Və kasıb sözünü mətndə axtarmağa çalışaq. Başqa ölkədə, başqa insanlarda, başqa ölkələrdə olan insanlar var idi. Və elə Malavi'da olan William'ın ailəsində də eyni şəkildə bu var idi. Qarğıdalı yetişmədikdən sonra insanlar, həm ölkənin, həm dairədəki insanlar kasıb olmağa başlayır. Burada qeyd edə bilərik. Qarşısından pu. Çox kasıb oldular. They became very poor. Sonuncu, tell other people about your ideas and feelings to tell other people. Deməli, başqa insanlara öz fikirlərin və hisslərin haqqında danışmaq. Burada to tell other people iki dəfə düşüb, biz elə bunu tell other people about your ideas and feelings şəklində saxlaya bilərik. Yəni, başqa insanlara öz fikirlərini bildirirsənsə, burada da təbii ki, neynirsən, onlarla öz fikirlərini paylaşmış olursan, paylaşmaq isə burada gördüyümüz share sözü var. Qeyd edə bilərik təbii ki. Deməli dostlar, mətndə qara hərflərlə verilmiş sözləri öz mənalarıyla uyğunlaşdırmağa çalışdıq. Birinci, drops of water coming from the sky, raindrops. İkinci də, winners get it at the end of the competition, prize. Connected with the environment or its protection, green.
Having very little money, poor. Tell other people about your ideas and feelings. Bu da share. Növbəti sonuncu, yəni mətnə aid sonuncu tapşırığa baxaq. Discuss the questions with a partner. Yoldaşınızla sualları müzakirə edin. Sağ tərəfdə ilk öncə verilmiş bu qrafanın içində olan sözə baxaq. Have in common. To share the same interest or have similar characteristics. Dostlar, tərcüməni yəni ilk öncə edib definition-dan mənanı çıxartmağa çalışaq. Eyni maraqları və yaxud da oxşar xarakteristika, yəni xarakteristikanı, xarakteri, xüsusiyyəti paylaşmaq. Bu isə yəni ortaq marağı və yaxud da ortaq bir şey olmaq. Have in common. Məsələn, iki insanın have in common deyiriksə, məsələn, I have the ideas in common with my friends. Məsələn, dostumla ortaq bir marağım var. Yəni, ortaq bir şeyləri olmaq. Have in common, ortaq bir şeyə malik olmaq. Birincidə, what do Reyhan and William have in common? İkisinin də ortaq olan nəyi var idi? Təbii ki, başqa insanlara kömək etmək deyə bilərik və yaxud da ixtiraları var idi. Məsələn, deyə bilərik ki, they have great ideas in common. Hər ikisinin ortaq, yəni möhtəşəm fikirləri var idi. They have new inventions və yaxud da ki, they helped people in their family or all over the world. Başdan öz ölkələrindəki, həmçinin daha sonra dünya üzərindəki insanlara kömək etmişlər. They helped people in the country, in their own country or all over the world deyə bilərik. What problems do the people in poor countries have? Kasıb ölkələrdə insanların hansı problemləri ola bilir? Təbii ki, bu suallara hər kəs özünə uyğun cavab verə bilər. Poor country, yəni kasıb ölkələrdə olan insanların az ərzağı ola bilər. Məsələn, they have little food deyə bilərik, çox az ərzaq. Very little food. Və ya they have very little money, çox az pulları ola bilir. What kind of inventions can make their life easier? Onların həyatını hansı ixtiralar, hansı növ ixtiralar daha da asanlaşdıra bilər? Bu da təbii ki, sizin asılıdır buna cavab vermək. İki gəncimizin ideyaları, məsələn, windmill, yəni yel dəyirmanı hazırlamaqla William və rain energy, yağış enerjisi cihazını hazırlamaqla Reyhan onlara kömək etmişdi. Bu, sizin də təkliflərinizə uyğun hansısa kəşflər ola bilər. Dostlar, deməli, biz vocabular hissəyə qədər reading, yəni oxuyub anlama hissəni yekunlaşdırdıq. Növbəti vocabular lüğət hissə ilə davam etmək üçün sizdən də təbii ki, kanalımıza abunə olmağı və eyni zamanda videoları bəyənməyinizi xahiş edirik. İzləmədə qalın, növbəti dərslərə dək.